Akşamınız xeyir əziz xanımlar. Deməli sürprizim var sizə. 50%-ə qədər yeni kolleksiyaya endirim başlamışıq. Belə ki, Ramazan bayramı öncəsi elə sabahdan başlayıb düz bir həftə, gələn həftənin inşallah bazar gününə qədər 50%-ə qədər endirim var bütün kolleksiyaya, bütün mağazaya. İlk məhsula 10% bir müştəriyə, ikinci məhsula 20, üçüncü məhsula 30, dördüncü mala 40, beşinci mala 50% standart bütün mallara fərq eləməz. Bugün zalları gəzirik və bir də zallarda seçilmiş mallara net endirimlər olacaq, onları da izləyərsiniz. Haradan başlayaq? Buralar başlayır. Biçin nələrdən başlayaq təqdimata? Bəli, buradan başlayaq. Aha, xanımlar, təqdim edirik sizə kolleksiya. Salamlar, hər kəs salamlar. Bax, belə bir gözəl kostyumumuz var, qaraları qalmadı, gümüşü rəngi qalıb 2 ədəd, 315 manatdır, ölçü qiymət sən tez-tez deyil. 42-52 ölçü aralığında. Bax, belə bir kostyum var, əla kostyum, veçerli stildə. Salam əzizlərim mənim, salam Füzani xanım. Sonra baxın, belə bir gözəl kostyumumuz var. Baxın. 305 manata həmin dəst. Ölçü qiymət 42-52 ölçü aralığı. Sonra baxın, belə bir əla kostyumumuz var. 255 manat. 42. Sonra bunun karışımları bitdi, qaraları var. 155 manat endirimlə. 42-48. Sonra bax, belə bir kostyum göstərək, al Elvan. 135 manat endirimlə. Onun bu rəngini də göstərək xanımlarımıza. 135 manat endirimli. Baxın, belə bir kostyumumuz var. Hicablı xanımlar da giyə bilər. Veçerini. Birazdan Ramazandan sonra toylardır. Ona görə belə kostyumlarla başladım. 175 manat. 42-52 ölçü aralığı. 50-60 bədən. Belə bir bizim şıq şedevr tafta kostyumumuz var. Bu da 205 manat olmalı. 205, bəli. 46-56 ölçü aralığı. 60-a da yenə gedir. Onun sən satmışsan, hə? Bəli. Bu da super kostyumda Hermes. 300 manat. Neçəyədir? 350 manat. 350. 350 manat. Nə vaxtı canlı açmırdınız, bəli. Hə, belə qaldıq bugün. Nə vaxtı aça bilmirik. 250 manat. Axşam daha çox gəlirlər, gündüz daha çox gəlirlər. Aça bilmirik bugün açdıq. Bu da sevilən kostyumda 50-60 bədən. Fatin üzərində. Güllər, bax, belə bir qəşən kostyumdur ki, hicablılar da giyərlər, altından bağlı giysələr təbii ki. Neçəyədir? 250 manat. Qiymət ölçü. 46-56 ölçü aralığı. Bax, bunun beləsi də var, göy-güllə. Bu da 270 manat. Qəşən kostyum. 46-56 ölçü aralığı. Sonra bir də beləsi var, xanımlar. Baxın, bu da belə bir əla kostyumdur, axqara güllərlə. 250 manat. Fatindir, fatinin üzərində. 46-56 ölçü. Belə bir qəşəng güllər var. Ağ güllər setqə içəridədir. Qara güllər setqə üstündə, lepqa güllərlə qəşəng kostyumdur. Bax, belə deyə bilərsiniz. Tək ağ pəncəyiniz var. 170 nəfər. Şimdi başlamışıq. Ağ uzun jilet. Bax, bunlar təzə gəlib. Qara var jilet. Klasik qəşəng kostyumdur. Bax, belə. Səs yerini biraz açıqın altına istəyirəm. 175 manat, 42-50 ölçü aralığı. Sonra belə yaxşı kostyumumuz var, 2 ədəd qaldı. 175 manat. Bax, belə qəşəng kostyum. 42-50. Sonra belə kostyum var, xanımlar. Bax. Digər rəngi. Qəşəng kostyumdur. 175 manat. Bura, bax, bunu da zövqlə seçib gətirmişəm, əla kostyumdur. Bax, belə. 230 manatdır, gözəl kostyumdur bu da. Şifon, arqanza yubqası var, 42, paçka forma, tahta var, belə qəşəng paçka formadır. Mayka da arqanza veyir güllə, gözəl kostyumdur. Bunları da bəyənirsiniz, soruşursunuz, bax, bunlar da var. 150 manat, 42-50 ölçü aralığı. Səliqəli göstərim. Yubqası ipəkdir, koftası maycını. İpək atlas, yubqa ilə ləfa. Bunları da çox yaxşı satırıq. 100 manata indirimlə. Cürbəcür rəngləri olur. Bir dənə bax, belə rəngi qalıb, lime.
42-50. Bir de belə qəşəng rəngi gəlib təzə. Həm toya giyinin, həm qonaq məclisinə giyinməyə. Çox yaxşı fərqdir. 100 manat. Sonra baxın belə ala kostyumumuz var. Bunlar dəs ayrı 200 ayrı manat. Dəs 200 manatdır belə ayrı. 100-100 hə? Bəli. 42-50 ölçər alın. Sonra hicablılar üçün belə bir yaxşı kostyumumuz var. 135 manata. Endirimlə. Bəli, endirim. Uzun rol, uzun yupka ilə belə bir qəşəng kostyum. 42-52 ölçü. Sonra baxın, buna da baxın. Bu da 200 manat endirimlə. Bir dənə qaldı. 200 manat. Qəşəng kostyumdur, bir dənə qaldı. Fizuniyə salamlar. Belə bir kostyum almışıq təzə. Çox qəşəng kostyumdur. 135 manat. Önü bağlanır bu forum. 42-50 ölçü aralığında. Sonra bir ədəd bu qaldı xanımlar. Bu da qəşəng kostyumdur, bəyənilən bir modelimizdir. 170-190. Bu? 190. 190-ə qəşəng kostyum. Sonra buna baxın, təzə gəlib. Bejivi maloçunu krep koftadır. Bejivi qaruşqa qaruqla yubqada atlı şolpuru. Belə yığcam formadır, qəşəng solidli formadır. Salam, ay zəhmətkeş insanlar, yeni karapka yoxdur. Xeyr, hələ deyil. Karapkaları açmışıq, yeni mallarımız da alınır. Yeni mallardır, elə bunlar. Bu da bir dənə 220 manat. Qaldı. Bunun qəşən iri gülü bəli. Də var, taxmamışıq üstünə. 220 manat. Bir dənə qaldı. Bu da bir dənə qaldı, bunun axşamınız da gülü var. Xeyir. Bunlar plise qəşən yubqadır xanımlar. Bəli. Bax, belə plise şifon yubqadır, qaroşqa. Bu da üstündə ax sarıçqa. Belə solidli müəllimə stili, klassika sevərlər üçün. Bir dənə qaldı. Bu da bir dənə qaldı xanımlar. 180 manat. Qəşəng kostyumdur, bir dənə qaldı. Ağından 2 dənə var. Ağı 42-50. Ramaşka şifon yubka. 180 manat. Ramaşkanın sarılarına uyğun jabu balanlarla yaxa. Koftası. Qəşəng kostyumdur. 180 eləmsin. Sonra bu kostyumlar endirimdədir 100 manata. Bax, dəst. Beçerli dəstdir, qəşəng dəstdir. Əli müəllimin niyə keyfi yoxdur? Var, niyə yoxdur? Biraz xəstəyəm, üstünüzə sağ olun. Dünəndən biraz xəstəyəm. Əslində, dünən açıcı idi, halım olmadı. İlahə qoymadı. Ona görə bugün gəldik. Bu da 100 manat. 100 manata. Digər rəngi də budur. 42-50 ölçü aralığı. 100 manat. 100 manata. Ziyafət geyimləri var, göstərə bilərsiniz zəhmət olursa. Vaxt qalsın, inşallah göstərəcəyik. Nəyi? Ziyafət geyimləri. İnşallah, mən istəyirəm ya bugünləri. 165 manat. Göstərəyim ağzını, göstərə bilərik. Göstərək. 165. Yarısı açmışıq canlıqla, düzdür. Bəli. Bax, belə böyük bədən, 50-60 bədən. Gözəl bir dəstdir, 200 manata, çox qəşəng. Bir dənə qalıb bunlar var, bir qalıb. Bir dənə qaldı yenə. Bu da dəst olaraq 320 desin gəlir. 2-3 dəfə gətirmişik. 150 koftasıdır, 170 ətək. Sonra buranı da göstərim sizə, baxın. Bunlar da belə yaxşı. 160 manada, 42-50 ölçü. Hər yana giyinmək olar, belə şifon. Qarası da var. Maraqlı kostyumdur. Sonra qarası da 2 ədəd qalıb. Yol uçunu, çox sevir. Yol uçunu, qəşəng şifon, qafrə yufqası var, koftası, belə maraqlı, qəşəng kostyum. Həqiqətən çox sevilən dəstimizdir. Sonra bunlar var, nənələr üçün, analar üçün, xanım xatınlar üçün, gözəl üzü nurlu analarımız üçün belə bir qəşəng kostyumumuz var. 250 manatdır. Bəli. Yox, 250 manat, 200 endirmişik. 200-ə? Bəli. 200 manatdır. Bax, bunu hamı soruşur. Dünənlər istəyən var idi, evə göndərmişdik dastafqaya. İki ölçü, birini alıblar, biri qaydı. Bax, bu qar zalda. Dünən kim istəmişdi, görsün, baxsın, gəlsin. Neçə yədir? 220 manat. 42-52 ölçü aralıq. Bunlar da bəyənilir, butikdə sevildi, satıldı. Son ədədlərdir, iki ədəd. 210 manat. Sonra, budur bir dənə qaldı, baxın. Bax, belə qəşəng kostyumumuzdur bizim, Beçerli xanım xatınlar üçün. Çox yaxşı kostyumdur. Bu yığılır, həm bağlanır, bu da zəvəsb olur, həm içə salmaq olur yüklə. Bəli, 185 manata bu dəstimiz. Bu bir ələd qaldı hicablılar üçün, bacılar üçün. Bəli, çox gözəl, əyində çox qəşək qalır. Uzun qol, elə tam bax, Ramazanda, bayramda hicablı xanımlar giyinə bilər. 345 manat. Sonra bunları da əla satırıcı, yenə bitir. 2 ədəd qalıb. Bitiririk də, maşallah, yeni kolleksiyanı bitiririk. Son ədədlərdir.
Bütün günlerde 190 mağaza sabahtan hemindir. Başlıyor endirimler. Endirimler gidiyor uzala yavaş yavaş öyle böyle gidiyor. Hı hı. Endirimler hanımlar qeyd edin bir daha sizin çünkü deməli ilk mala 10% bir mal alanda, ikinci mala 20, üçüncü mala 30, dördüncü mala 40, beşinci mala 50% endirim. Belə bir yenilik, yeni kampanya eləmişik. Deməli belə buranı da göstərim sizə. Veçerni yufkalı kostyumlara baxdıq. İndi keçirik gündəlik. Hı-hı. Yox, gündəliyi göstərməyək, kokteylini göstərək, yavaş-yavaş keçirik də. Bəli. Deməli xanımlar, birinci sıra yufqalı dəstər idi Veçerni. İndi buradan çək, burada dur zəhmət olmasa. İndi bu sıraya baxacaq, burada kokteylini dəstlər olacaq. Ki hansı ki, həm Veçerni kimi giyinmək olar, həm də kokteylini. Məsəl üçün, bunu yayda, həm bir gün gül bankete giyinmək olar, həm də işə. Bir ədəd qaldı. 220 maddəsi olar. 220 maddəsi var. Bir ədəd qaldı, axırıncı ədədləri bundan çox istəyirlər, əlbəttə oldu. Çox istəyirlər bundan, gəlib də gətirmişik. Sonra bu, bir ədəd qaldı, rəngləri bitdi hamısı. Deyirsən qiymətləri? Bunun qiymətini bilmirəm. 200 maddə. O digər tarçın, bəli, 215 maddə. Tarçın da, hə, 200 maddə. Lan dəqiq bilməsən, təxmini bilmə olacaq. Yox, bilirəm qiymətləri. 5 aşağı 5 yuxarı yazırıq deyirik, nə olsun ki? Bəzən deyirlər ki, yox, 215-dir, orada 200 demişsiniz, ona görə nərimində qorxur. Bax, bu neçəyədir? Bu 180 manat olmalıdır. Hə, 180 manat. Son iki ədəd. Sonra bax, bu da bir ədəd qaldı xanımlar. Qəşən kostyumlardır, bax, son ədədləridir. Bunu desə, yubqası, koftası ayrıdır. Hə, 145, o belə 100-150 arasında bir şey var. Son ədədlər idi bunlar. Sonra baxın, belə bir yaxşı kostyumumuz var. 200 manatı. Sonra 180 manatı indirimlər. Bax bunlar, laf 150-yə də, 10% də buranda 150-yə gəlir çıxır. Bəli, 150 manatı. Nə rəyli, malina bu rəngi var. Sonra qara fosforla var, bir də yaşıllı var idi, qalmıyır. Yaşlı bir dənə var. Yox da axın. Yaşlı tam üstü yaşlı qalmıyor. Hə. Sonra bu yaşıl, bax bu da qəşən kostyumdur. Kokteylini kostyumlar göstərirəm. Super kostyumlardır, baxın. Bu da əla kostyumdur. Sonra bunlardan da iki dənə qaldı, ikisi satıldı. Manaflı Yusif səhvəsi kimdir bilmirik. Hı? 235 manat olmalıdır bu dəstək. Çox qəşən kostyumdur. Yubqasının qırağında işləməyə baxın. Belə gözəl bir kostyumdur. Malların materialları gəlib-gəlib baxasınız ki, hamısı natural parça var. İlahi xanım, mən də bilmirəm kimdir yazır. Bir ədəd qaldı bu dəxanımlar. Bax, bir ədəd qaldı, əla kostyumdur, əla. Bir ədəd qaldı. Bu da 1 ədəd qaldı, 200 bir ədəd maşallah. Hamısı son ədədlərin canlısıdır. Və hamısı da bir-bir qaldığı üçün 165 manat. Ramazan bayramına özəl hamısında endirimlər elədik. Bax, bir ədəd qalıblar. Bax, bu da bir dənə qalıb. Hamısı maşallah, maşallah. Harda gəldi? Harda, hardasa ara satıldı. Bütün günü deyirik, hamı oruc, Ramazan ayıdır. Toy yox, nişan yox. Bu da 140 manat endirimlə. Belə bir kostyum var, bunu edirəm 100 manat, kim istəyir gəlsin alsın. Bax, eşidin 100 manata, kostyum troika, podiumda 200 manatlıq mal, 100 manata. Haa. Bax, kim istəyir gəlsin alsın. Əli bəy, siz neyin ədirsiniz? Hə? Siz neyin ədirsiniz? Hə? Bu da var, xanımlar. Bu da gəlir. 160 manata dəstimiz. Bu kostyumda ikisi satılıb qarasının. Bəli. İkisi qalıb, ağını bax, iyunu, yulu, avqust ayı yiyə bilərsiniz, ağ rəngini, çox qəşəngdir, yay üçün. Ziyafət paltalarını inşallah göstərəcəyik. Çalışacağım ki, gedəyim yuxarı. İnşallah, 155 manata bu dəstimiz. Çox sevilən dəstimizdir, həqiqətən. Bu super kostyumdur, bu indi də satdıq. Axşam elə axırıncı bundan verdik. Gözəl xanım aldı. Gözəl aldı, yay üçün. Düşünün, yayda giyinməyə. Mən bunu cavan qrup üçün gətirmişəm, amma və ya bir orta yaş ailə var. Bəli, çox qəşəng qaldı. 155 manat idi dəstimiz. Zəngilbaq filialımızda 3 rəngi var. Burada bir dənə rəngdir. 140 manata bu dəstimiz. Bir dənə qaldı. Bax, xanım xatın mama kostyumu, malı da pambıq. Çox qəşəng. 140 manata. Bir dəqiqəyə satdı. 46 ölçü qaldı. Bir dəqiqəyə. Sonra belə bir şey gəlib, indirmisən, qırmısan belini. Hə? Bunu qırmamsan. 150 manata. Qıracam inşallah. Mən qırdım. 150 manata. 220 manatdır.
kaldırmam sandalini. Yok. Niye? Nereye göz diyorsun? 150 manata bak, 150 manata dərslər. Görün ne yaxşıdı, 225 manatlıq dərslərdir, elədim 150 manat. Kim istəyir sabah gəlsin alsın. Ən ucuz qiymət bir dənə bizdədir. Ən aşağı qiymət Bakıda keyfiyyətli maldan danışıram. Yəni bilirsiniz ki Bakıda 3-5 dənə adla sayılan dükan var ki təmiz türk malı bu mallar böyük bədən. Ən aşağı qiymət birinci butik bizdədir. Yəni əminliklə deyirəm. Harada malınızı görsəz bilin ki ən aşağı qiymət bizdədir. 175 manata Miramiya'nın super kostümüdür. Kəməri də var görünmüş. Bax belə kəməri də var. Çox qəşəng kostümdür. Cavanlar üçün yay üçün hava kostümü. 42-50 ölçü İkisi gedib ikisi qalıb. Bax bu kostümün çox qəşəng kostümdür. Belə bir etnik yubkası var. Çox modlu qəşəng etnik yubkası var. Belə bir dənə qəşəng jaketi var. Bir yanı kızılı belə toxuma. İçində də qəşəng bir dənə koftası var. Bunu indirmişəm, səhv eləmirəm. Hə, 170 manat. Sizdə çox Kulay yaxşı Dəli bəy yazıblar. Nə yazıblar? Sizdə çox yaxşı Dəli bəy yazıblar. Çox sağ olun, var olun. Bax xanımlar, bu da bir dənə qaldı. Elmira xanım, zəhmətinizi Instagram direkt atarsın cavablar. Axırıncı ədəd, bir ədəd. Əla kostümdür, pambıq cins. Bəli. Sonra sizə göstərim bu kostümü. Baxın, bu da super kostümdür. İndirimlə deyək istəyirsə, əlbəy olar. Bunlar? Bəli. Hə. 150 manat. 150. Bax, bu da, bax, onu dəst. Hələ ondan əlavə də indirim var, ha? Ramazan kampaniya indirimi. Bəli. Nə alsaz üstündə enmiş, enməmiş fərqi yoxdur, əlavə indirimi də var. Yəni, belə başladıq bu həftə, Allah qoysa, sabah Şənbə bazar, bir də önümüzdəki bazar gününə qədər düz 10 gün hardasa endirim veririk 50%-ə qədər. Bəli. Bir məhsul alana 10, iki məhsul nə qədər mal aldınız o qədər endirimi artır. Bax, belə maraqlı bir kampaniya eləmişəm ki, həm endirimimiz çox olsun, həm paketimiz, malımız çox olsun, həm də satışımız çox olsun. Bax, belə əla kostümümüz var, son 2 ədəd. Son 2 ədəd. Bir də bax, belə qəşəng kojunlu yubqa alıb, plisə yubqa kesimi soruşurdular bizdən. Bax, 150 manata. Arada qiymətləri demirsən, ha, qız.